Biliklə fərqlənən daha bir Azərbaycanlı gənc Rəhilə Daşdıyeva. 4 universitetə, Türkiyənin Koç, Orta Doğu Teknik Universiteti, Belçikanın Keylevin, Azərbaycanın Ada Universitetinə qəbul olub. Seçimi Türkiyənin Koç Universiteti olub. O, bu universitetdə dövlət hesabına təhsil alacaq. Ən böyük dəstəkçilərim də mənim bu yolda valideynlərim oldu. Çünki onlar elə ən başdan mənim fikirlərimə yəni müsbət şəkildə qarşıladılar və həmişə də mənə bu yolda dəstək oldular. Və mən bunu da bildirmək istəyirəm ki, Koç Universitetinin mən dövlət proqramı ilə qazandım. Ona görə illik yəni Koç Universitetinin illik tədris haqqını dövlət proqramı qarşılayacaq. Bununla yanaşı təqaüd də ayırır. Qəbul olduğu bütün universitetlərdəki ixtisası isə kompüter texnologiyası üzrədir. Səbəbinə gəlincə, bu əslində mənim uşaqlığımdan gəlir, çünki mən uşaq vaxtından araşdırmağı, kompüterlə və bu texnologiya ilə çox maraqlanmışam və elə bu da mənim düşünürəm ki, ixtisasımı seçməmdə ən böyük təsir olub. Buna görə də texnologiya ilə həm də zaman keçdikcə dəyişimlər olur, fərqli-fərqli yeniliklər olur və bu da mənim həmişə marağımı çəkib. Hər bir şəxsin təhsil üçün qarşısına qoyduğu məqsədlər onu uğur aparır. Həm söhbətimiz də bunu bir daha sübut etdi. Günay Sevinç, Ayşən Cümşüdova, Rauf Məmmədov, ASTV Xəbər.